Dayam yenə Xırdalan şəhərindəyəm. Hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. İlkin ödəniş 30, 31, 35 minə kimi ilkin ödəniş, aylığı 700 manat. Daxili faizsiz, tək şəxsiyyət vəsiqəsi ilə gözəl həyət evlərimiz çıxıb satışa, dəyərli izləyicilərimiz. Rahat həyətinə görürsüz, stol stul qoyub çay içə bilirsən, paltarlarını sərə bilirsən. Geniş, hündür bir quru ərazidə yerləşir. Daxili faizsiz, tək şəxsiyyət vəsiqəsi ilə kürsülü, gözəl evdir, 3 otaqlı. Təmiri də yekunlaşır, dəyərli izləyicilər. Sistemi kombidir, gördüyünüz kimi. Padvalına kimi var. Bax, evə daxil olduq, dəyərli izləyicilərimiz. Solda yerləşir mətbəx. Görürsünüz, hər şey quraşdırılıb, qaydasındadır. Pəncərəsi öz həyətinə baxır, müstəqil pəncərəsi. Burada yerləşir bir yataq otağı. Bir dənə qapıları qalıb, dəyərli izləyicilərimiz. Bir də işıqlanma sistemi qalıb. Hamısı quraşdırılıb, qaydasındadır, dəyərli izləyicilər. Alıcıya tam təhvil veriləcəkdir təmir yekunlaşandan sonra. Burada yerləşir digər yataq otağı. İlkin ödəniş 30 min, 31 min, 32 min, 33, 34, 35-ə kimi bir mərtəbə, iki mərtəbə evlərimiz var. Dəyərli izləyicilərimiz, daxili, faizsiz, tək şəxsiyyət vəsiqəsi ilə. Ayda 700 manat. Heç kimə əlbəl pul verilmir. Notarial qaydada alqı-satqı olunur.